Salam, gecəniz xeyir. İTV xəbərə baxırsınız. Studiyada Nərmin Salmanovadır. Peşə təhsili müəssisələrində akademik göstəriciləri 5 olan tələbələrə 75 manat, akademik göstəriciləri 4 və 5 olan tələbələrə 60 manat, akademik göstəriciləri 3 və 5 olan tələbələrə 50 manat təqaüd veriləcək. Prezident İlham Əliyev müvafiq dəyişikliklərlə bağlı sərəncam imzalayıb. Qeyd edək ki, bundan əvvəl peşə təhsili müəssisələrinin tələbələrinin təqaüdləri 50 manat idi. İTV xəbərə baxırsınız. Milli Məclisin sədri Sahibə Qafarova Böyük Britaniya-Azərbaycan parlamentlərarası əlaqələr üzrə dostluq qrupunun rəhbəri Bob Blackmanın başçılıq etdiyi nümayəndə heyəti ilə görüşüb. İki ölkə arasında əlaqələrin müxtəlif sahələri əhatə etdiyini vurğulayan Milli Məclisin sədri xüsusilə iqtisadiyyat və enerji sahələrində uğurlu əməkdaşlığın həyata keçirildiyini diqqətə çatdırıb. Sahibə Qafarova 44 günlük vətən müharibəsində əldə etdiyimiz zəfərin 1-ci il dönümünü böyük təntənə ilə qeyd etdiyimizi xatırladaraq bildirib ki, Azərbaycan bu qələbə sayəsində BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələrini və digər beynəlxalq təşkilatlar tərəfindən qəbul olunmuş sənədləri öz gücü hesabına həyata keçirib. Bob Blackman Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etməsindən Cənubi Qafqazda yeni geosiyasi reallıq yaratdığını bildirib. O, işğaldan azad olunmuş Şuşa şəhərinə və Füzuli rayonuna səfər etdiklərini xatırladaraq, Azərbaycanın həmin ərazilərdə həyata keçirdiyi bərpa və quruculuq işlərini də xüsusilə vurğulayıb. İşğaldan azad olmuş ərazilərə səfər edərkən zəfər yolu boyunca erməni vandalizminin şahidi olduq. Gördük ki, yol boyunca evlər, binalar dağıdılıb. Bunu Böyük Britaniya Parlamentinin İcmalar Palatasının üzvü və Azərbaycanla parlamentlərarası dostluq qrupunun rəhbəri Bob Blackman mətbuat konfransı zamanı deyib. Britaniyalı parlamentarinin sözlərinə görə Azərbaycanın azad edilmiş ərazilərdə qısa müddətdə gördüyü bərpa və quruculuq işləri heyrət doğurur. Şuşaya səfər edəndə gördük ki, şəhəri əvvəlki vəziyyətinə qaytarmaq üçün çox işlər görülüb. Bu bizi heyran etdi. Biz gördük ki, yol boyunca evlər dağıdılıb, oradan didərgin düşən azərbaycanlıların mülkləri dağıdılıb. İşğal dövründə heç bir quruculuq işləri aparılmayıb. Bu dağıntılar uzunmüddətli işğal müddətində baş verib. Eyni zamanda gördük ki, müharibə zamanı Azərbaycan tərəfi yalnız hərbi obyektləri hədəf alıb. Bakıya qayıdarkən Füzuldəki yeni havalimanından istifadə etdik. 8 ayda beynəlxalq havalimanı tikmək hər ölkəyə xas deyil. Düşünürəm ki, Britaniya üçün də bu təcrübə nümunə olacaq. Britaniya və Azərbaycan arasındakı münasibətlərin bundan sonra da inkişaf edəcəyindən əminəm. Davam edirik. Hər il noyabrın 11-də Türkiyədə keçirilən kütləvi ağac əkmə aksiyasına dəstək məqsədi ilə Azərbaycan növbəti dəfə qardaş ölkənin geniş miqyaslı kampaniyasına qoşulub. Xocəsənlə yanaşı Balaxanı tullantılarının zərərsizləşdirilməsi poligonunun ətrafında 1000 ədəd müxtəlif cinsli ağac əkilib. Türkiyənin təşəbbüsü ilə keçirilən aksiya çərçivəsində ölkə ərazisində 11-ci ayın 11-ci günündə ümumilikdə 111 min ağac əkilib və beləliklə gələcəyə nəfəs ol şüarı altında qardaş ölkənin keçirdiyi böyük aksiyaya simvolik töhfə verilib. Azərbaycanı Türkiyə kimi hər tərəfini inşallah yemyeşil yapmaq istəyoruz. Necə 11 Kasım milli ağaclandırma günləri yaşayalım güzel güzel və yurdumuzun dört bir köşesini ağaçlarla donatalım istiyoruz biz de. Azərbaycanın bütün bölgelerinde bu tür kampanyaların biz çok faydalı olduğuna inanıyoruz. Və sonda 8 noyabr Zəfər gününə həsr olunmuş Xarı Bülbül Respublika Uşaq Rəqs Festivalı keçirilib. Festivala Bakı şəhərinin mütəhsil məktəblərindən, Respublikamızın regionlarından və Bakı şəhərində fəaliyyət göstərən Uşaq Gənclər İnkişaf Mərkəzlərindən 400-dən çox uşaq qatılıb. Milli rəqs və vətənpərvərlik mövzusunda rəqs kompozisiyası nominasiyaları üzrə 50 rəqs nömrəsinə baxış keçirilib və qaliblər müəyyənləşib. Festivalın məqsədi ölkəmizin möhtəşəm qələbəsini qeyd etmək, böyüməkdə olan gənc nəsildə vətənə, torpağa məhəbbət hissini artırmaq və hərbi vətənpərvərlik ruhunu təbliğ etməkdir.
Uşaqlar gözəl rəqs kompozisiyaları hazırlayıblar. Milli rəqs nominasiyası, vətənpərvərlik nominasiyası üzrə gözəl rəqslər nümayiş elətdiriblər. Vətənə sevgi, vətənə məhəbbət, vətənpərvərlik hisslərini öz nömrələrində göstəriblər. Şəmkir rayon Uşaq Gənclər İnkişaf Mərkəzində fəaliyyət göstərən rəqs dərnəyinin üzvüyəm. Uzundərə rəqsi üzrə 3-cü yerə layiq görmüşüm. Belə, İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Sağ olun, gecəniz xeyirə qalsın.